Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti xüsusi təyinatlı texnikaların hərəkətinə süni maneə törədən faktların aşkar edib aradan qaldırılması üçün reydləri davam etdirir. Xidmətin əməkdaşları, mənzil kommunal təsərrüfatı birlikləri, mənzil tikinti korporativləri və digər adiyyatın müəssisə və təşkilatlar qarşısına məsələ qaldıraraq göstərilən maneələrin demontaj edilməsinə nail olunur, vətəndaşlara maarifləndirici söhbətlər aparılaraq acı nəticələrə səbəb ola biləcək problemin mahiyyəti izah edilir. Habelə kütləvi informasiya vasitələrinin imkanlarından istifadə edilməklə, o cümlədən sosial çaxların yayımlanması vasitəsilə yanğın təhlükəsizliyi qaydalarına əməl olunmasının vacibliyi diqqətə çatdırılır. Bir daha vətəndaşlara müraciət edərək fərdi və ictimai təhlükəsizliyə xüsusi əsaslıqla yanaşaraq baş verə biləcək istənilən fövqəladə hadisə zamanı qəza xilasetmə bölmələrinin operativ və effektiv fəaliyyətinə maneə yarada biləcək addımlardan çəkinməyə çağırır və xatırladırıq ki, Azərbaycan Respublikasında qüvvədə olan qanunvericiliyə əsasən bina və qurğulara yanğınların söndürülməsi üçün istifadə olan su mənbələrinə sərbəst yanaşmaq üçün gedən yolların, keçidlərin və girişlərin tutulması qəti yol verilməz olmaqla hüquqi məsuliyyət yaradır deyə Fövqəladə Hallar Nazirliyinin məlumatında bildirilir.